Əziz tamaşaçılar, hal-hazırda Əlikran Bayramov Ay Işığında mahnısını Kəmalə Xamışın oxuyur. Biz də topuşla, keykalınla səs-səsə əl-ələ verib, dəst veririk bu ifalı. Birazdan ən digə rəfiqələrdən danışacağız. Davam edirik proqramımızı, əziz tamaşaçılar. Gördüyünüz kimi Əlikran Bayramovun ifasını səsləndirdik İradə xanımın istəyinə sarışı ilə. Çox sevilən aktrisalarımız, Azərbaycanımızın əməkdar artisti, biri-birinə maraqlı, gözəli obrazlar yaradan Dilzarə Əliyeva, ondan geri qalmayan zəhmətkeş aktrisamız Ülviyə Əliyeva bugün bizimlə bərabərdirlər. Səfa gətirmisiniz. Əziz tamaşaçılar, sərasər daimi görürsünüz ki, Space kanalımda anonslar təqdim olunur, əntiqə rəfiqələr. Anonslar o qədər cəlb edicidir. O qədər göz oxşayandı ki, artıq bilirəm, içimə qarşıq bütün tamaşaçılarımız həmin o verilişin vaxtını, gününü səbirsizliklə gözləyirlər. Anons edəcək ilərdən dəqiqələrdə qısa olaraq fraqmentdə təqdim olunacaq. Bir iki kəlmə sizlə danışım, mən bir boğaza qoymadım. Səfa gətirmisiniz. Sabahınız xeyir olsun, sabahınız xeyir olsun. Xoş gördük hər birinizi. O qədər müsbət enerji alırıq ki, bura gəlmədə sizi görəndə. Buyurun. İşimiz uğurlu olsun. Amin. Ümid edeyim ki, ən vacibi. Belə deyim, dost kimi baxsınlar, baxan insanlar dost kimi baxsınlar. Bəli. Səhvlərimiz təbii ki olacaqdır. Yəqin ki ilk işimizdir. Amma müstəqil iş. Bəli, ilk müstəqil iş. Bu yeni proyektdir. Serial belə deyim bazarında yeni forma olacaq. Belə forma olmayıbdı. Bu da ilk biz imza atırıq. İnşallah güman edirəm ki bu işimiz Space TV kanalında uğurlar, uğurlar, uğurlar və uğurlar olacaq. İnşallah. Siz harada varsınızsa orada uğur var. İnşallah. Siz uğurun ardıcan gedən aktrisalardan deyilsiniz. Uğur özü gəlib haqlayıb sizi tapır. Və Əkbər fürsətə istifadə edib Space TV kanalının rəhbəri Vaqif Mustafayev cənabların dərin təşəkkürümüzü bildirir ki, bizə inandı və bütün şəraiti yaratdı ki, biz rahat və müstəqil işimizi bəli. Sözün əşin mənasında bizə bütün şəraitdə yaradır. Bütün sənətkarlar adından təşəkkürümüzü bildirir. Həqiqətən də tamaşaçılar, keçək söhbətimizin məğzinə, əsas mahiyyətinə. Mən xahiş edirəm bizim rejissorumuz Rüstəm, əntiqə rəfiqələrdən bir fraqment təqdim etsin, birazdan baxacaq. Yəni açıqlama eləyək ki, nəyə görə əntiqə rəfiqələrdir? Tüzələ bacımızın adı əntiqədir, mənim adım rəfiqədir. Həm həyatda gözəl, yaxşı rəfiqələriyik. Həm də elə bu həyatda da, bu serial həyatında da rəfiqəyi. Ona görə adımızla serialın adı üst-üstə düşdüyünə görə belə deyim, mənim üçün daha maraqlı oldu. Sağ olsun, Maqim əlində bizi dəstəklədi. Adı da elə yerində qaldı. Güman eləyirəm ki, çox gözəl bir serial olacaq. İnşallah. Birinci seriya Elnarə xanımın, Respublikamızın əvvətlər artisti Elnarə Abdullayevanın evində oldu. Və Əlikran Bayramovun ifası geridə düşdü. Çünki ikinci seriyamızda Əlikran Bayramovun evində onun başına nə işlər və nə oyunlar gəlib. Sağ olsun, kimin qapısını döyürük ki, bizə gözəl, belə deyirəm, şərait yaradılar ki, bir çəkiliş qrupumuzu, qrupumuzla bir yerdə həmrək olaraq gözəl bir seriya ortaya çıxardıq. İnşallah güman eləyirəm ki, qapınızı, kimin qapısını deyəcəyik, yüzümüzə xoş baxacaq. İnşallah, niyə də baxmasınlar ki, siz hər bir evdə arzu olunan aparam, yazdı siz hansınız uşaq, aparam, iş axtarırıq, hər dəfə bir işin dağınca gedirik. Bu yazıb ki, mən yandıq, biz sağa solun, aparam, iş nədirəm, özləm, yiyirəm, içirəm, haqqıda ya döylərik, ya söylərik, bir yazıb, bu yük bunun üstünə düşər, hamımız bir yerdə qaydaraq. Ən əsası yarıdır, yoxsa yarıdmır? Yarıdır. Çalışdı gedər yarıdır. Yarıdır, həmişə belə olsun. Bir də mən... Məni maraqlandıran bir məqam oldu. Əgər bu ikili, bu duet şəklində belə davam etsə, inşallah Allah... Bizim, belə deyim, fikirlərimizi... Yaralı yerə... Yaralı fikirlərimizi bizdən qabaq dediyin, ona görə ki, sözün əsl mənasında biz...
böyle pistə çıxmasın. Tək biz yox. Elə niyə bizim yanımızda sən olmayasan ki? Niyə sənlə bərabər də yanımızda bir istedadlı insan olmasın ki? Çox sağ olun. Biz əl-ələ verib yəni insanlara, bizi sevən insanlara bir teatr şəklində, bir tamaşa şəklində niyə də özümüzü səhnədə onlara nümayiş etdirmək? Ona görə inşallah güman eləyirəm ki, gələcəkdə bəlkə hər hansı bir teatr bizi dəvət edəcək, üçümüz bir gözəl bir tamaşa oynayacaq, onu bilmirəm. Amma mən çox istəyərdim ki, hər hansı bir teatrda aktrisa kimi fəaliyyət görsədim və ya səhnədə, sözün əsr mənasında səhnədə fəaliyyət görsədim. O da olmasa, sözsüz ki, biz gələcəkdə bu işi Ülviyə ilə bir yerdə əntiqə rəfiqələr olaraq ələ verib də kiçik bir komandamız var. Bu komanda ilə bir yerdə bir konsert, bir belə deyim, tamaşa, belə bir şey etmişimiz var. İnşallah, qismət olsun. Bir niyyətin hara, mənzilin ora. Əsas olur ki, insan gələk doğrudan da qəlbən, ürəkdən istəsin, o zaman Allah taala onu elə o yola sövq getirəcək. Ülviyə, ümumiyyətlə, həyatda rəfiqə biz deyirik deyimdir, dost böyük anlamda, amma xanımlar bir-birlərinə rəfiqə deyirlər. Necə bilirsən, yəni ilk növbədə yaxınına buraxacağın insanı necə bəkdən boşdan çıxartmaq lazımdır? Deyir, sınama ki, sonra qınamayasan. Var səndə belə məqam, var belə hallar? Sınamıyor, yəni yaxşı günün dostu həmişə yaxşı olur, çox olur təbii ki, amma dost hər zaman dar gündə sınanar və şükür Allah ki, tünzalədir və sən tanıyırsan, iki məmri yaxın rəfiqə və bacı kimi. Biri də Məryəmdir, mənim yaxınımda, çox da ətrafımda çox da belə yaxınıma buraxadığım insanlar yoxdur. Bu insanlar doğrudan da o daşdan süzülüb də çıxıb. Mənim ən çətin anımda bu insanlar mənim arxamda olub. Və təbii ki, mən bu insanlardan əl çəkmərəm heç vaxt. Həmişə Allah təala sizi bir yerdə eləsin, bir-birinizdən ayrılmayasınız. Biz hal-hazırda anonsu izləyəcəyik, əziz tamaşaçılar. Elə biraz əvvəl də vurguladım ki, anons adama gəl-gəl deyir. Baxaq, gözlərimizə işıq gəlsin. Əntiqə, rəfiqələr. Cüt bacıdır. Əntiqə və rəfiqə. Hər həftə bir məşhurun evindədirlər. Özü də müxtəlif peşə sahibləri kimi. Bir-birim, bir-birim. Face TV-də yeni layihə. Nə? Yaxşı görək. Tünzalə və Ülviyənin təqdimatında. Bolluca gülüşlə əntiqə rəfiqələr gəlir. Mən mənimə bombanı siz salmışsınız, siz. Bazar günü saat 21:30-da. Bir daha səndən. Bu nə demirəm? Bizi izləyin, çox maraqlı olacaq. Rədd olun. Ay, başımıza qışqır be. Oo, rəm getdi. Əla, super. Əkbər, və bu bacıların rəfiqələ ən belə qeyri-adi bir xüsusiyyətləri odur ki, avtobusa 20 qəpi artıq verməsin deyənə, əntiqə həmişə məni yol çantası var, yekə çanta, onun içində qoyur, gizlədir, avtobusa məni ələ aparır və təbii ki, avtobusa yer olmayanda mənim üstümdə oturur. Vay, vay, o dərəcə. İstə çıxmasın, bəli. Yəni, çıxış yolu tapırsınız da hər bir məqamda. Mənə maraqlıdır, kim yazır senarini, kim çəkir, necə süzgəcdən keçirirsiniz, necə qərar verirsiniz ki, məhz bu səhnə çəkilməlidir? Əslində, yazarımız var, bəli. Mən onu, belə deyim, əvvəl onu deyim ki, başdan başlayayım ki, bu layihə mənim beynimə gələdi. Təbii ki, yaxın dostlarım, yazarlar, serial, belə deyim, işində öz işini artıq təsdiq eləmiş dostlarım var ki, onlara məsləhətləşdim, onlara danışdım. O bir söz, mən bir söz üst-üstə düşərək belə bir format gəldi, ortaya çıxdı ki, biz hər dəfə, bilirsiniz ki, seriallarda qonaq qismində məhşələyəm. Məşhurlar olur, amma biz gedib məşhurların evində çəkiliş eləməyimiz bu ilk formatda, belə bir seriya olmayıb ki, gedib məşhur səlindən obraz oynasın. Belə deyim. Adətən məşhur seriala qonaq gəyir. Adətən o seriya. Bu dəfə biz gitmişik məşhurların evinə. Və mən inanmıram ki, sizin qarşınızda olan o insan sizin tələblərinizə cavab verə bilməsin. İlnarə Abdullayevada mən o məharəti gördüm. Bir də sözün yarımçıq qalmadı ki, Tünzalə. Ülviyənin dünən ad günü qeyd olundu, təkrarən yayımlandı. Ülviyə, mən əminəm ki, tamaşaçılar səni tamam bambaşqa bir ampulada gördülər. Çünki sənin o vokal imkanların, o vokal janrında ifan bir çox tamaşaçıları heyrətləndirib, təəccübləndirdi və çoxları dedilər ki, o fan abramdır, özü oxumayıb, başqasının səsi səslənib. Mən istəyirəm, sən bu dəqiqə, səhərin bu çağında, bu dəmində bunu sübuta getirəsən ki, yox, bu həqiqətən də mənə və mənim səsim idi, xayiş edirəm. Fürsətə sıfat bir dedim ki, Əkbər, mən ilk dəfə sənin verişində oxumuşam və bundan qabaq heç bir zaman verişlərdə musiqi ilə, mahnı ilə çıxış eləmişəm. Keçən ilə ilk dəfə sənin verişində oxumuşam, bu ildə. Xayiş edirəm. Nə oxuyayım? Elə o mahnıdan nəsə bir məqamı səsləndir. Durum ayaqda, 100 faz fonogram, 4-4 səsləndir. Aha, diqqət əziz tamaşaçılar, şahid olacaqsınız. Olacağımıza xəbər eləyədim, biraz bir belə eləyədik də. Eybi yoxdur, buyur.
I love you, my love, and I hear the voice. I love you, my life is without you. I live my life for you, in the universe for me. I love you, my love, and I'm here the voice. Super! Gördünüz aziz tamaşaçılar, sübuta getirdiniz. Yine ne olur kömürünü al gülüm ikizi ve keçirilsin de pakılık bir damcı. Bir balacım içimde pakılık da haradasa oldu oynadı o eğit. Refika iş yüzünü gösterir ha. Ama ben yine de orada tabii ki rehberliğin icazesiyle yeni bir şey düşünmüşüm. Aha. Öyle bir şey ki indiye kadar ad günlerin içinde bu ferglensin. Ne var abi? Yani he, beynimde artık bunu senaristini yazmışım. İnşallah, İnşallah. Tabii ki Vagif Memlemesi'ne teşeceğim. Ona yüreğimin isteyeni çatıracağım. Sonra razılık olursa tabii ki bütün kolektif, sen başta olmakla bütün kolektife. Belki onu da çağırırım. Bakacağım da. O yeni bir şeyi inşallah, inşallah. Ad gününde inşallah sağlık hayatı geçirelim. İnşallah sağlık olsun. Ülviye, Tünzalem, ümumiyyətlə aparıcılıq sahəsində biz sizi görmüşük. Aktrisa kimi də fəaliyyətdəsiz. Bu aparıcılıq sahəsinə gəlincə necə münasibət göstərirsiniz? Hobbidir, yoxsa bu bir bacarıqdır? Yəni, sən mənə şükür Allah ki, 18 yaşından bir yerdə çalışır teatrda və gözünün qabağında puxtələşib böyümüşəm, yaşdaşmışım və isə... Sənətdə yaşdaşmışım, sənətdə! 10 il ondan qabaq ki, ifalarıma baxan, görəm ki, dünyalar qədər fərq var. Fərq var. Daha canlı və daha təbii olur insan, daha sərbəst olur. Tüzələ, sən mənim sözümə qüvvət verəsən ki, ümumiyyətlə, aktrisa, aktor aparıcılıq edəndə mənə gəli daha maraqlı və daha baxımlı olur. Dəstəklə! Əgər bu insan istedatlıdırsa, niyə aparmasın ki? Bu insan istedatlıdır. Konsert apara bilir. 2000, 3000 nəfərin qarşısında, 5000 insanın qarşısında günlərlə konsert apara bilirsə, parodiya eləyə bilirsə, əla da alınırsa, seriala çəkilir, öz vəzifəsini, öz işini həyata gətirə bilirsə, tamaşılı teatrda alınışlanırsa, xüsusi, məsələn, bu yaxınlar tamaşıya gəldi, Ülviyyə ilə səhəlinətdir. Bəli, mən deyərəm, bir cavana tamaşası. Orada bəzi niyaslar var ki, alınışlar xüsusi sənin üçün gəlirsə, gözəl aparıcılıq edirsə, münasibət gözəl, yəni bunun işlərini bacarırsa, Lahiyə var, yeni bir fikir var inşallah, o da gələcək. Videolar çox deyək. Yeni bir lahiyə var, üzərində işləmişəm, artıq hazırlamışam. Yəni ki, dekabrın 15-dən sonra inşallah, bu lahiyyəti düşünəcəm inşallah. Yəni, əgər bacarırıqsa, niyə eləməyək? Uğurlu olsun təkim, istək olsun, uğurlu olsun. Proqramımızın sonuna dəqiqələr qaldı. Və əntiqə rəfiqələr olaraq, eksprompt, improvizu olaraq nəsə bir nümayiş etdirə bilərsiniz. Mən əvvəlcə icazə ver, səhər saat 8-dən gedirik xalqın qapısını döyürük. İradə xanımı təşəkkür edim ki, bugün mənim nazımı çəkibdir. Sığal çəkib saçına. Sığal çəkib mənim özümə, əlimə, öz qabiliyyətini görsən. Təşəkkür edim ki, səhər tezdən qapısını döyürük. Çox sağ olsun. Mən də xüsusilə Xavər xanımı da təşəkkür edirəm. Yəni onlar olmasa həqiqətən baxımlı olmayaraq gəlirik biz bir işə. Mən də gözün üstə qaşım var salona dəyirik. Təşəkkürlə minnətdarlıq Və təbii ki, Aygül xanıma təşəkkür edirəm. Sağ olsunlar, sağ olsunlar. Gözəliyinizə gözəlik. Öz qiymlərimi qiyinib gəlim etdirəm. Əla, öz qazirobundan. Əziz tamaşaçılar, proqramımız sona çatır. Hər birinizə uğurlar arzuluruq. Gülüş, təbəssüm dolu anları əntiqə rəfiqələr sizə bəxş edəcəklər ki, necə ki, hal-hazırda bir fragmenta baxırıq. Buyurun. Buyurun, baxın. Mənim adım Rəfiqədir. Eşitdi ki, sən xadimə lazımdır. Başa düşməliyəm. Siz əsr profesionallara nasıl gəlmişsiniz? Əntiqə və rəfiqə.
evlərlə siz tanışın, işimizə başlayın. Amma bir şərtlə. Nə? Space TV-də yeni layihə. Bu gün əməli başlı qonaqlıq olacaq. İndi yığışdıraq, nə vaxt olmuyor? Siz ümumiyyətlə haradasa işləmisiniz? Prodüser, modelyer, dizayner, bir də dikaynerəm. Siz mənimlə hesab edirsiniz. Michael Jackson. Bu bazar. Axşam saat 10-un yarısında əntiqə rəfiqələr görüşünüzə gələcəklər. Uğurlar arzulayıram hər birinizə. Yansın çırağınız, gəlsin sorağınız. Uğurlu olsun.